Ekologiya və Təbii Sərvətlər Nazirliyi, Milli Hidrometeoroloji Departamentinin Hidrometeoroloji Proqnozlar Bürosundan bugün aldığımız hava məlumatını diqqətinizə çatdırıram. Ordubad, Culfa, Naxçıvan, Şapuz və Şərurda əsasən yağmursuz olacağı gözlənilir. Havanın temperaturu gündüz saatlarında 7-11, gecə isə -3, -1 dərəcə olacaq. Yuxarı Qarabağ bölgəsində Xankəndi, Şuşa, Xocalı, Xocavənd, Qubadlı, Zəngilan, Laçın, Kəlbəcər və Daşkəsən Qədəbəydə havanın temperaturu gündüz saatlarında 7-12, gecə isə 0-5 dərəcə arası dəyişəcəyi gözlənilir. Qərb bölgəsində əsasən yağmursuz olacağı gözlənilir. Qazax, Tovuz, Şəmkir, Göygöl, Goranboy, Ağdam, Füzuli və Cəbrayıl bölgələrinin hava durumuna gəlincə, burada havanın hərarəti gündüz saatlarında 10-14, gecə isə 2-4 dərəcə olacaq. Balakən, Zaqatala, Qax, Şəki, Oğuz, Qəbələ, İsmayıllı, Axsı bölgələrində havanın temperaturu gündüz saatlarında 11-13, gecə isə -2-4 dərəcə arası dəyişəcəyi deyilir. Şimal bölgəsində Quba, Xaçmaz, Qusar, Şabran, Xızı, Şamaxıda havanın temperatur göstəricisi gündüz saatlarında 9-13, gecə isə -1-4 dərəcə olacaq. Mərkəzi Aran bölgəsində Mingəçevir, Biləsuvar, Ağdaş, Sabirabad, Göyçay, Şirvan, Yevlax, Salyan, İmişli, Ağcabədi və Kürdəmir. Bu ərazilərimizdə havanın temperaturu gündüz saatlarında 15-18, gecə isə 2-5 dərəcə arası dəyişəcəyi gözlənilir. Masallı, Lənkəran, Astara, Lerik yardımıda havanın temperaturu gündüz saatlarında 12-15, gecə isə 5-6 dərəcə olacaq. Gəncədə havanın hərarəti gündüz 15, gecə isə 5 dərəcə olacaq. Bakı və Abşeron yarımadasının temperatur göstəricisinə gəlincə, Sumqayıtda gündüz 16, gecə isə 8 dərəcə olacaq. Bakıda dəyişkən bulud olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Gecə və səhər bəzi yerlərdə duman, çiskin olacaq. Cənub küləyi günün ikinci yarısında şimal qərb küləyi ilə əvəz olunacaq. Havanın hərarəti gündüz 15, gecə isə 7 dərəcə olacaq. Hava haqqında məlumat bu qədər. Baxdıqca baxılan ATV kanalına baxmağı unutmayın. Hələlik!